Müğənni Aysel Məmmədova geyimi ilə müzakirələrə səbəb olub. Axşam Az xəbər verir ki, sənətçi qara uzun yarıqlı libasla obyektiv qarşısına keçib. Onun qarnına qədər uzanan yarğına izləyiciləri müxtəlif şərhlər yazıblar. Onlar yarğın çox uzun olduğunu qınayıblar. Aysel fotoya yavaş hərəkət edən şəlalə kimi, okeanı olmayan xəritə kimi qısa şərhini yazıb. Fotonu təqdim edirik.